Videoya başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Azərbaycana gətirilən baxillər, steril və qeyri-steril əlcəklər, tibbi maskalar və respiratorların idxal gömrük rüsumundan azad edilməsi müddəti daha bir ay uzadılıb. Nazirlər Kabineti bununla bağlı Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyətinin mal nomenklaturası, idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində dəyişiklik edilməsi barədə 2020-ci il 5 mart tarixli 84 nömrəli qərarında dəyişiklik edib. Bu müddət iyunun 1-dən iyulun 1-nədək uzadılıb.